Hal-hazırda biz dəniz kənarı parkdayıq. Bu, Bakı şəhəri deyil, Sumqayıtdır. Yaxşı ki varsan proqramı yenidən sizə Sumqayıtda salamlayır. Hər vaxtınız xeyir. Bugünkü qəhrəmanımız Sumqayıt şəhərindədir. Yusif Əlili. Gəlin onu bərabər şəkildə tanıyaq. Getdik. Hal-hazırda Sumqayıt şəhərində Yusifgilin evlərinin önündəyik. İndi keçirik içəri, görək Yusif bizi necə qarşılayır. Getdik. Qapını döyək. Salam aleyküm, gəlmək olar? Olar, xoş gəlmişsiniz. Buyurun. Necəsiz? Sağ olun, yaxşıyım. Hoş gününüzə gələk. Sağ olun. Adınız nə idi? Xatirə xanım. Xatirə xanım, Yusifin anasız. Bəli, bəli. İcazə olardı ki? Buyurun. Keçək. Yusif buradaymış, Yusif. Hoş gəlmişsiniz. Hoş gördüm. Dəni bunu örtək. Yusif, necəsən? Yaxşıyım, sağ olun. Yaxşısan? Minnətdarım. Yusif, sənin nə qədər işin var imiş. Sənin nə qədər bacardığın iş var imiş, ay Yusif. Mən sənin haqqında məlumatları eşidəndə, səhv eləmirəmsə, Xatirə xanım idi. Xatirə xanım haradasa, əziz tamaşaçılar, bizə bir 5 dəqiqəli səs atmışdı. Ancaq Yusifin nailiyyətlərini sayırdı. Yəni, say bitməz, maşallah. Bu qədər mi yetənəklisən sən, Yusif? Deyilənə görə, hə. Deyilənə görə. Yusif də çox qəşək bir dənə cavab verdi mənə. Biz gəldi, gəlin elə bir yerdə əyləşək, elə oradan söhbətimizə davam eləyək. Yusif, necəsən? Nə var, nə yox? Amma yaxşı görsənirsən. Yaxşıyım, şükür, yavaş. Neçə yaşın var, Yusif? 26. 26 yaşın var? Bəli. Mən elə biləm, sənin bir 18 yaşın var, Yusif. Cavan qalmışsan. Yəni, 26 yaş yaşlı deyil, əslində, sadəcə yaşın göstərmir də. Yusif, sən bu qədər ki, sənətə, belə deyim də, maraqlı bir insansa, əl işlərin var, özün universitetdə oxuyursa, gəl səni bir yaxından tanıyaq. Yusif kimdir? Mən əl edəyim, Yusif, 26 yaşım var. Sumqayıt Dövlət Universitetində oxuyuram, hazırda axirinci kursam, 4-cü kursam, boş vaxtlarımda rəsim çəkirəm, hətta şey də yazıram arada. Ay, maşallah, sən onda mənə bir dənə şeir yaz, mən mahnı oxuyum, de ona. Olar elə bir şey. Elə hazır şehirlərindən var, verəsən, deyəsən, alabının birinə mahnı oxu. Olar, niyə olmur? Necə dənə şehrin var? Çox deyil, ay, mən deyə. Çox deyil, az deyil, bir 50 dənə var. Yox, 23-24 dənə. 50-yə nə qalıbdır? 23-24 dənə varsa, artıq bir müddətdən sonra bir də baxarsan, 50 yox, hətta 150-dir. Bir kitab buraxırsa. Yəni, belə fikrində var kitab buraxmaq? Yox, əslində, mən çox
iki ağırlığı da yedim. İndi başım karışıp okumağa baktım yok. Yusuf, mən bilirəm ki, sən fəal gənclərdən birisən, ümumiyyətcə bir çox işlərlə məşğulsan. Yəni, Sumqayıtda, belə deyim də, nə iş varsa Yusuf orada var. Yaxşı işlərdən söhbət gedir. Sən rəsimdən başqa, mən bildiyimə görə, idmanla da məşğulsan. Bəli, idman növbəcəyə, paranın piyadə, idman növbəcəyə, bəli, idman ilə məşğulam. Əla. Xatirə xanım, neçə övladınız var? İki övladım var. Aha. Yusufun böyük bacısı var, həkimdir, işləyir. Onun da iki övladı var. Maşallah, Allah saxlasın. Ailəmiz bundan ibarət. Bir də atamız. Bir də atamız var. Atamız deyəsən işdədir. İşdədir, hə, işdədir. O nə işlə məşğuldur? O televizor ustasıdır. Aha. Yəni 35 ildir. Əvvəllər mən televizor ustası tapa bilmirdim. Belə bilsəydim zaman gələcək Yusufun atası ilə gəlib tanış olacağam televizor ustası. Nə bilim, əvvəllər daha çox lazım olurdu. Hə, əvvəllər çox lazım olurdu, indi də lazım olur. Siz nə işlə məşğulsunuz? Mən özüm Bakı Dövlət Universitetini qurtarmışam, Mexanika Riyaziyyat Fakültəsi, bir də Azərbaycan Müəllimlər Universitetinin ibtidai sinif müəlliməsi. Ancaq Yusufə görə o öz ixtisasımla işləməmişəm heç vaxt. Mühasib işləmişəm bağçaları. Hər şeyi başa düşür, məsuliyyətlidir. Məsələn, müəllimə evə gələndə, Yusuf evdə fərdi təhsil məktəbində oxuyur, müəllimə evə gələndə o utanardı ki, desin ki, mən dərsi bilmirəm. Mən deyirdim ki, şey, oxuma da, bir otaq idi bizdə əvvəl, qonaq gəlirdi, gedirdi, deyirdim ki, oxuma, eyb yox, müəllimiyə deyərik, yox, necə ayıbdır, müəllimə gələcək, mən ona deyəcəm ki, mən oxumamışam. O məsuliyyət isə o, əgər varsa, lap sağlam adam da istəyir, fiziki, məhdudiyyətli insanlar da. O məsuliyyət hissi varsa, onun gələcəyi var. Yəni, Yusuf də hər şeyə şükür eləməyi bilir, hər şeyin yerini bilir. Çox aktivdir də. Thank you.
Siz biləndə ki, artıq Yusifdə belə fiziki məhdudiyyətlilik var. Xatirə xanımın ürəyindən nələr keçdi, nə düşündü? Düzdə, hər bir ana kimi mən də çox pis oldum. Çünki bacısının 6 yaşı var idi, artıq məktəbə gedirdi. Yusif bizə elib ki, körpə gəldi. Artıq mən qızın məktəbə getməyini bilmirdim. Dərsə gedir, gəlir, necə oxuyur, neynir, ona fikrimi yönəldə bilmirdim. Ancaq yalnız Yusifə də necə olacaq, bunun gələcəyi necə olacaq, bu müalicələr necə olacaq. Çox pis olmuşdum, çox özümə qapanmışdım. Ancaq o xəstəxanaya ki, gedib yatandan sonra, məsələn, biz müalicəni yazdırırdıq, gəlib evdə eləyirdik, ardısa 4-5 yaşına kimi. Ondan sonra xəstəxanada həkim dedi ki, yatmalısınız, yatın, mən özüm gözümdən görüm ki, nələr eləyirsiniz. Ondan sonra, o xəstəxanada yatandan sonra dedim ki, yox, Yusifdə heç nə yoxdur. Yusifdə heç nə yoxdur. Ondan sonra artıq uzayı barışdım. Yusifin orada fəxri fərman, diplomların görürəm, fəal iştirak elədiyi yerlərdə yəqin ki, verirdi və... Anmışdı, dərsləri də evdə idi, hər şey evdə idi, çölü sevmirdi, heç sevmirdi çölü, çölə çıxsın, harasa geçsin, heç sevmirdi. Kollecə ki, qəbul oldu, kollecə qəbul olundan sonra biz Yusifi yığışdıra bilmirik çöldən. Şəhərin bütün tədbirlərində olur, sağ olsun sürücülərimiz, məsələn, lazım olanda Bakıya getmək taksiyə qoyurlar. Məsələn, o əziyyətlə biz bilirik də, o kaleskanı sökmək, maşını yerləşdirmək necə çətindir. Heç bir təmənnasız, hansı olsa aparırlar Bakıya, avtovağzaldan minir, belə haradansa kiməsə deyim, yox. Minir, aparırlar onu Bakıya, harada lazımdır, orada düşürdürlər, yenə kaleskasını yığırlar, əyləşdirirlər. Oradan da özü avtobusa minir, hara istəyir, gedir. Yox, bizim millət gözəl millətdir, həqiqətən. Bilirsiniz, elə bu yaxınlarda da qardaş ölkədə, Türkiyəmizdə böyük bir zəlzələ baş verdi və orada bizim insanlarımız dünyalarını dəyişdilər. Yəni, az bir sayda da deyil. Allah rəhmət eləsin, başımız sağ olsun deyirəm. Mən hər zaman demişəm, elə indi də deyirəm, elə dövlət olaraq da demişik, millət olaraq da demişik, biz qardaş ölkə ilə bərabər bir yerdəyik. Onların acısı bizim acımızdır. Onların dərdi bizim dərdimizdir. Ona görə başınız sağ olsun. Və həqiqətən bu zamanda da, bu sınaqda da elə Azərbaycan milləti olaraq biz birləşməyi gördüm, həqiqətən. O insanları gördüm, o qəlbdən gələn istiliyi gördüm. Heç bir xalqda bu yoxdur. Mən istəyirəm, sənin rəsimlərini gətirəm, bir rəsimlərinlə bir baxaq olar. O qədər ağırdı ki, çoxdur. Artıq mən yerişimi belə itirdim. Burada, mən səhv eləmirəm, bu ceyran şəkildir, düzdür? Bəli. Maral. Yəni, ceyran, maral, mən ikisini də yeni qarışdıram. Maral deyəsən, buynuzsuz olur, hə, bu buynuzdur. Yox, ceyran buynuzdur. Ceyran buynuzsuz olur, hə, qarışdırdım mən yenə də. Amma bunun gözü yoxdur. Çünki hava şəmə ilə bağlıdır, ona görə. Yox, bu, mən bilsən niyə bunu demək istəyirəm, bu şəkildə o qədər çox məna var. Ağaclardan tutmuş, elə bir dağ oxşarından tutmuş, bir də ki, yan profildən elə bir çəkilib, düzdür? Bəli. Bəla. Sonra burada
Bura haradır? Buranın hara beynində tutmuşsa? Sizin kənddə Şamaxıdır, hə? Şamaxıda göl yoxdur. Ümumiyyətlə, Şamaxıda göl yoxdur. Ha, Şamaxıda olan göl harada var? Bizim tərəfdə yoxdur. Hə, sizin kənddə yoxdur. Benim göl hamısı Şamaxıdadır. Pırqul babi. Qəşəng, qəşəng. Çox qəşəng gəlişlərim var. Bu da. Dəyələ. Mən artıq təbiyyətlə gələk, çəkmək sevirəm. Təbiyyətlə olan mən gələni əşkik etdirmək sevirəm. Bu da məktəb deyirsəm, orada da dənizli dağdır. Mənə hal-hazırda uşaqlar deyir ki, bizim qonağımız var. Kimdir gəlir? Sənin istədiyin bir insanlardandır. Sənin sevdiyin bir insanlardan biridir. Əslində, bir neçə insan var idi. Biz dəvət eləmişdik, bunu hər dəfə də deyirik. Düzdür, biz elə proqramı çəkəndə bir neçə qonaqlarımız olur ki, müğənni, aktör, aktrisə fərqi yoxdur, salib seçilən insanlardan. Əlaqə saxlayırıq, bizim prodüserlərlə əlaqə saxlayır. Bəzilərinin işi çıxır, gələ bilmir, bəziləri həqiqətən gəlmir, amma bəziləri də sevə-sevə gəlir. Amma işi çıxanlar növbəti həftələrdə sözsüz ki, bizlə bərabər olur. Hal-hazırda bizim sevilən gözəl bir aktyor, dostumuz, Respublikanın əməkdar artisti. Amma deməyəcəm kimdir. Biz izləyin, görəcəksiniz. Birazdan biləcəksiniz. Hal-hazırda qonağımız gəldi. Qapını açaq. Deyir, gəlmək olar. Gəl, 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 gəl. Gəl, Teymur müəllim, gəl. Gəl, bizim Azərbaycan sevilən insanı, sayılan insanı. Xoş gördük, xoş Respublikanın... gördük. Xalq artısı deyirdim, əməkdar artısı. Hələlik əməkdar. Hələlik əməkdar. Gəl, səni bir öpüm daha kişi. Yox, sənin nıqqına gəldi, sənə gərək deyəydi. Yox, mənə yox, gəldi dedim, birinci onu dedim. Halaldır, düz deyək. Mənə elə gəl ki, elə bu yaxınlarda sən xalq artısı adını alacaqsın. İnşallah. Biz burada Yusuf evləndirəcəyik. Eşq olsun, Yusuf, salam. İctimai fəal, gənc, adlı, sanlı Yusuf qardaşımız budur. Temur müəllim, siz keçin. Anası. Yusuf, hara getdin, sən gəl bura. Gözəllik şəhəri, gənclik şəhəri, sülh, əmnamanlıq şəhəri. Gəl, oturaq, ondan sonra onu deyək. Hələ darıq, sən düşmür ona. Hal-hazırda bizim dəyərli dostumuz, Azərbaycanın sevilən insanlarından biri olan Teymur müəllim. Həm də mənim yaxın elə dostumdur. Bayaqlar dedim, elə xalq artisti. Sən xalq sevirək, artıq sənin xalqın adın, yəni xalq artisti adı verilib. Əməkdar artisti dövlətimiz verib, inşallah bu yaxınlarda elə xalq artistini də verər. Amma artıq sənin xalq o adı verib. Coşun, çox sağ olun, var olun. Əsas odur ki, xalqımız əmin-amanlıqda olsun. Biz də bacardığımız qədər xalqımıza xidmət edək. Ad elə dolar, belə dolar, heç olmaz da, sağlıq olsun təki. Amma çox sağ olun ki, yaxşı ki varsan verilişi ilə məni, gənclik, gözəllik, sülh, əmnamanlıq, sənaye şəhəri olan, ürəyimizin bir parçası olan Sumqayıta dəvət eləmişiz və bu gözəl, bax bu gənc, bu fəal, Yusif qardaşımızdan görüşək. O istəyib ki, o qız atasına baxırsa, o evlənmək istəyir. Allah qoysa tez toyalar. Elə görüm toy haçandır. İnşallah tez toyalar. Doğrudur mu toy olacaq? Bəhələn, bəhələn, toy olacaq. Bəhələn, bəhələn, toy olacaq. Demir məlum, o mövzuya gələcək, əslində evlənmək mövzusuna gələcək. Deyəsəm, çoxdandan Sumqayıta gəlmirdim, belə bir həsrətlə danışdı. Yox, Sumqayıta mən tez-tez oluram, yəni o belə tədbirə, belə məclisə gələndə daha çox qolum, qanadım açılır ki, kimlərlənsə, bax, belə görüşürük, təmasda oluruq. Bayaqları bu toydan danışdı Teymur müəllim. Sən deyə görüm, bu evlənmək məsələsi zədi var, yoxsa biz anıya sualı verək, yoxsa sənə sualı verək. Tezləşdirmək lazımdır, Teymur müəllim buradayıkən, bəlkə də toy Teymur müəllim apardı. Hələ, vaxtı var, hələ. Hələ vaxtı var, hələ vaxtı var, hələ bu deyir, hələ vaxtı var, 26 yaşım var, mənələ bədən bayaqlar 18 yaşı var, 26 yaşı var. Qabaqlar, gənclər belə
o Sovet vaxtı əsgəri yazana gedib gələndən sonra göründüm danışırdılar ki, hətta ay olan filan gəlsin, uşağı əsgəriyə getdi gəldi, yaxşı da bordaqda danaları var. Da toyun yelə bir, ya toyun problemi ancaq danadır. İndiki cavanlar biraz 30-un böyür başında evlənirlər də, amma 30-dan o yana keçməsin. Təmrəm, neçə yaşında ailə qurmuşsun? Mən 27 yaşımda. Sən də 30 az qalmış ailə qurmuşsun. Da biz də... Sizin dövrdə? Hə, da biz də o atalı böyüyənlər tez evlənirdi. Biz atası uşaqlar zülümlə, çətinliklə cırmaqlaşa-cırmaqlaşa özümüzə günahlayırdıq. İş yeri, institut, əskərlik hamısını yola salandan sonra yaş ilə gəlib 26-27-yə çatırdı da bax belə. Öndə Allah'a şükür, bu kişinin evi var, eşiyi var, Xatirə xanım kimi anası var, qulluğunda atası zəhmətkeş insanlardır. Özdə həyətində də yaxşı təsərrüfatı var, qırqı oğlu var, töyüğü var, cücəsi var, da toy eləməyənə var ki da. Teymur müəllim həyətə girəndə, deməli həyət evində, Sumqayıtda hal-hazırda elə bayaqlarda biz evə daxil olanda gördük. Teymur müəllim həyətdə nə var, nə yox, hamısını artıq bir göz gəzdirib. Çünki Teymur müəllim elə həyət, Lordan desə, qapı baca sevən insandır, bəli. Yox, bir də qışdır deyə, hələ indi hava ağaçlar yapaqlamayıb, çəkləməyib, inşallah da mövsüm gəlib çatıb. Gül çiçək yoxdur, mən gül çiçəyi nazar keçirəm. Biraz indi künçdə, bucaqda töyüb çiçək saxlamaq yerinə düşür. Bunların hətta qırqı oğlu da var. Ha, Yusuf, indi o qırqı oğla, töyüqə, cücəyə bir dən çəpə... Yusuf artıq yola gətirdik, Xatirə xanım da gəlsəydi, yəni Yusufun, mənə elə gəlir ki, bu yaxınlarda artıq biz onu toyun eləyəcəyik, çox bir vaxt qalmayıbdır. Yusuf, gözaltı var. Varam, varam, hələ bir şey deyilmirəm. Gəl, gəl bura, gəl bura Xatirə xanım, gəl görür, gəl. Xatirə xanım, bu Yusufun gözaltısı var, bu nəsə... Bilmirəm, bizə heç nə demir. Nə qədər olmaya bilərsiniz? Əvvəllər var idi, bilirdim. Əvvəllər dinin neçə vaxt bundan əvvəl? Haradasa 19-20 yaşında, keçid dövründə. Sonra fikrim verdi oxumağa, indi hələlik qoyub. Valla, Teymur müəllim elə danışdı ki, Yusuf artıq razılaşıb evlənməyə. Yox, universiteti bitirsin, magistratura istəyir görək. Universiteti bitirmək nədir? Yox, belə magistratura oxuya-oxuya da ailə qura bilər. Nə var ki? Necə istəyir, biz üçün problem yox. İndi mənə qulaq, buna qızı sən tapasın, yoxsa özü nə isə tapmalıdır? Yox, özü. Öz tapmalıdır. Amma deyir, gözaltım var, ha. Var. Var, amma. Mənə baxayım. Onu hər adama etibar eləyəm, mənə baxmalıyam. Deyirsən, analar bax belədir. Yaxşı mənada. Yusuf, qonşudadır, yoxsa qohumda, harada, iş yerində, universitetdə, haradadır? Yox, mən qohum qonşu mənlidir. Niyə? Qonşular baxır, hep üzüldü qohumlar, qonşular hamısı. Bəlkə indi kimsə deyirdim, kəş mənim qızımı Yusuf alardı. Hə, universitetdədir deyəsən. Qadın deyə bilərsən? Yox. Niyə? Xatirə xanımdır burada. Xatirə xanım buradadır deyə. Yusuf biraz utandı. Girmişəm, məni o qədər gözəl qarşılayıblar ki, əslində, masanın üzərində heç göz gəzdirməmişəm. Burada bir dənə tort görürəm və üstünə ayribə yazılam. Xatirə xanım, siz özünüz bişirmişsiniz onu yoxsa sifarişdir? Sifariş vermişik, sağ olsunlar, onlar da hazırladılar sizin gəlməyiniz münasibəti ilə. Artıq səhv eləmirəmsə ikincidir. Biz Türkan idi səhv eləmirəmsə, Türkanda çəkiliş elədi, Mehriban xanım gildə. Onlar elə həm ayrı bir televiziyasının adını yazmışlar, həm də elə yaxşı ki, varsan proqramın adın. Elə bizi düşünməyiniz belə yetər. Çox sağ olun, minnətdaram. Teymur müəllim,
Necədir vəziyyət? Mən səni belə dost kimi bizim münasibətimiz var, amma səni çox da belə tuta bilmirəm. Bir də baxıram o filmdəsən, bir də baxıram bu filmdəsən. İndi serialı bildik, həftədə bir dəfə görüşürük, o heç. Amma maşallah, işin yaxşıdır, abi, filmlər çoxdur. Yox, işlər var. Yəni, əslində teatrda, mən Şuşa teatrında işləyirəm və inşallah Şuşaya getməyə hazırlaşırıq. Biz Şuşaya gedəndən sonra əlim yaxşı, mənə çatmayacaq. Sən Füzuliyyə tez-tez gedib gəlirsən, sağ ol ki, müharibə vaxtı cəbhə bölgələrinə də bir yerdə getdik. Elə mən hər kəsə Teymur müəllim can sağlığı arzulayıram. Bizim baş sponsorumuz var, Apro Klinikası. Teymur müəllimlə getdik ora, Teymur müəllim bir müayinədən keçdi. Dedi, hər kəs aparsan, mən niyə aparmırsan? Biz Apro Klinikasında olduq. Oradan gəlin görüntüləri izləyək, sonra elə qaldığımız yerdən proqramımız davam edəcək. Bəli, hal-hazırda biz gəlmişik Apro Klinikasına. Teymur müəllim əslində Gəncədə Apro Klinikasında olubdu. Dedi, Bakıdakında da olsam daha yaxşı olar. Deyin, Teymur müəllim, elə gəl mən səni Bakıdakı Apro Klinikasından yaxından tanış eləyim. Keçək Teymur müəllimi yaxından tanış eləyək. Teymur müəllim, mənim bir balaca burada işim var. Hə. Mən gedirəm qan analizi verməyə. Sən bura yaxınlaş, kağızı götür, keç Apro ilə yaxından tanış ol. Çıxanda görüşərik. Yaxşı, yaxşı. Ol, ol. Buyur. Bəli. Necə idi Apro Klinikası, Apro'nun laboratoriyaları? Çox sağ olun ki, siz məni Apro Klinikasına, bunların laboratoriyalarına göndərdiniz, gətirdiniz və bütün analizləri verdim. Bütün heyət, bütün münasibət, hamısı yüksək səviyyədədir. Sağ olsunlar, var olsunlar. Çox məmnun qaldım. Elə Gəncədəki kimi işləyirlər, sağ olsunlar. Əla, elə siz də sağlamlığınızı Apro Klinikasına əmanət edə bilərsiniz. Bunu səhhətimiz istəyir, biz yox. Bəli. Biz deyil, səhhətimiz seçdi buranı. Bizim üçün burada tort. Ayrı bir televiziyasında adın yazıblar. Gəlin elə o tortu, bəlkə derin bir kəsəsən, Yusif. Gəlmişkən, yox elə, Xatirə xanım, sizlə bərabər kəsir. Mən də buradan köməkliyə eləyəcəm sizə. Bərabər tortumuzu kəsək, gəlmişiksə bu tortu kəsməliyik, yeməliyik də, düzdür. Gəl, Teymur müəllim, gəl sən də, gəl bərabər kəsək. Kəsək, kəsək, yalnız bir yerdə. Biz neçə ildə artıq bir yerdəyik, çox yerlərə getmişik. Teymur müəllim çox gözəl yol yoldaşlığı var, dost kimi dostu, insan kimi yaxşı insandır, gözəl insandır. Həmi ailə başçısıdır, Teymur müəllim övladını da tanıyıram, Bəhruz dostumuz, elə o da həkimdir, cərrahdır. Buradan salamlarımızı göndəririk. Amma qəşək də futbol oynayır, ha. Teymur müəllim, o yaxşı futbol oynayır, amma sən oynaya bilmirsən, ey. Bir-iki dəfə səni futbola çağırdı. Mən də səhnədə oynayıram da və hamı gərək futbol oynayır. Bax, o nə əla dedi. Amma sən, o düzdür orada, amma onun cərrahi işi də var da. Yəni adam... Cərrahi işi var, gəh əlindən zədələnir, gəh ayağından zədələnir. İndi ayaqdan olanda bir tər yola verirlər. O həkim dostları, həmkarlar deyir ki, arkadaş, sənin əlin lazımdır bizə. Əlini sarıb birdən gəlirsən, bura ki, futbolda yıxılmışam. Əzilmişəm, zədələnmişəm, belə olmaz axı. Amma zədələri azalı baxır vaxtlar, inşallah yaxşı olar. O da yəqin profesional oynamağındandır. O oynadığı adamlar qıymır da, bunu vursunlar, yıxsınlar. Hə, yəni yaxşıdır. Hər an, uşaqlıqda futbola gedib Bəhruz? Hə, uşaqlıqda gedib futbola. Nə yaxşı futbolçu olmadı, gəldi, həkim oldu? Yox, yəni hər kəsin həyatda bir seçim eləmək məqamı var da, yaşı var, dövrü var. O yaşa qədər Neftçi Bazanın yanında olurduq, nə bilim, gedirdi, yaxşı uşaq dostları vardı, komandaları vardı. Seçim eləyən vaxtı mən də hiss elədim, o da hiss elədi ki, da o qırmızı xəttdən yuxarı oynamır da. O oynasaydı, onun qarşısını, o istedadın qarşısını heç kəs ala bilməzdi. Ondan sonra futbol keçdi ikinci plana, yəni həvəskar kimi oynamağa, sizlə oynamağa. Amma profesional... Gəli, onu deməliydin, nə yəni? Həvəskar kimi. Bizi baltalamalıydı Teymur müəllim. Yaxşı oynasa gedib orada oynayardı da, oynaya bilmədi, qaldı burada oynayır. İndi burada oynamaq istəyir.
xəbərin var Yusif idmançıdır? Bilirəm, Yusifin haqqında mən onu fəxri fərmanlarına, qramotalarına, onun o yarışlar, o intellekt yarışı olsun, istər nə bilim, ictimai fəalılığı olsun, onlar hamısı ilə mən tanış oldum. Yəni, ta küçlərinə, gənclərə örnək olacaq bir fəaliyyəti var, bir həyat yolu var Yusifin. İnşallah hər şey yaxşı olacaq. Yusif, tək sən Teymur müəllimi çox istəmirmiş səni. Görsün, bu da səni çox istəyir, sənin haqqında hər bir məlumatı var. Hər şey qarşılıqlı bir. Əlbəttə, oğlum. Heç olsun. Biz bir-birimizi başa düşdük. Əsas o da. Xatirə xanım. Neçə nəvəz var? İki. İki nəvəz var. Zarafat bir yana, bu Yusifi evləndirmək fikriniz yoxdur? Var, fikrim necə yoxdur? Var. Bu açandır, bu xeyir iş açandır. Oxusun, qutarsın, əlinə sənətini alsın, bir iş gücü yəsi olsun, gəlini də mən saxlayayım, gəlini özü saxlasın. Mənə qılaz, yox, o saxlayacaqdır onu. Əsas məsələ odur ki, deyir ki, göz altım da var. Əsas məsələ odur. İndi get bir tanış ol, bir bax gör kimdir, sən bayaq deydin, ha, qaynanalığımı eləyəcəm mən. Birinci, mən də, yəni, ana olaraq mən də tanımalıyam, yəni söz-söz ki, bu zarafatdır, əlbəttə ki, tanımaq lazımdır, görmək lazımdır. Yəni, bir tanıyın, bir görün, gör kimdir, nə kimdir. Yusif deysin biz gedək də, Yusif deməmiş bizim. Yəni, Yusif utanırdı, utanırdı, artıq biz bu ortada... Onu siz deyin, siz mənə deyin, bir yerdə gedək. Dedə bax, Teymur müəllim də gəlib. Bərabər şəkildə, ata da gəlsin, qoşuluq bir-birimizə, Xatirə xanım, ata, sən, mən, bir də sözsüz ki, 10 milyon Azərbaycan. Hələ dünyada yaşayan Azərbaycanlılar demirəm, ha. Nə deyirsən? İnşallah, nə vaxtıya gedəyik. Axşama, ha vaxtı deyirsən, axşam gedək. Hələ yox. Hələ yox. Yox, hələ diplomunu almayıb. Diplomunu alsın sonra. Sən bu diplomdan nə istəyirsən, ay Xatirə xanım? Axırı qız gilə gedəndə deməyəcəklər ki, bu oğlan nə işin yəsidir. Mənə elə gəl ki, elə qız da universitetdədir, qıraq yerdə deyil. Bak, gülür, gülür. Bəyək, deyir ki, 30 yaşa qədər bunu həll elə qutarsın. 30-dan sonra olsa, mən gəlməyəcəm. Atamın müəllim, 26-dır, 4 il deyirsən gözü. 30-a qədər həll eləsinlər, vaxt verdik. Özü 27-yə qədər həll eləyib, Yusifə deyir 30-a qədər. Bu magistratura bizim vaxtımızda nə var idi? 4 il oxuyurdun, gedirdin, çörəyin çıxırdı. İndi bunlar çox oxumlu aldılar. Oxusunlar da, axır ki, oxumanın nöqtəsini qoysun, ondan sonra da toy barədə fikirləşsin. İndidən də fikirləşmək olar, yəni ki, ondan sonra fikirləşsən, 30-u keçəcək o tərəfə. Çox maraqlı bir söhbət gedir. Hələ danışdıqca danışacaq, amma buna saatlar lazımdır. Amma bizim proqramımızın öz saatı var. Yavaş-yavaş proqramımızın sonuna doğru gəlib yaxınlaşırıq. Mən istəyirəm elə keçid eləyə sponsor haqqında məlumat verim. Sonra təkrar qaldığımız yerdən davam eləyək və proqramımızı yavaş-yavaş bitirək. Proqramımızın baş sponsoru Apro Klinikasıdır. Apro Klinikasının iki filialı fəaliyyət göstərir. Bakı və ya Gəncə bu yaxınlarda Apro Hospitalda sizin istifadənizə veriləcək. Təşəkkürlər, Apro. Və növbəti təşəkkürümüz Kristal Ticaret Mərkəzidir. Xaçmaz rayonunda Qusarçay kəndində yerləşir. Sizə lazım olan nə istəyirsinizsə, münasib qiymət orada var. Ev tikirsinizsə, ev materialları, ustalar üçün avadanlıqlar, Mebel, nə istəsəniz var, özdə yaxşı qiymətə. Təşəkkürlər, Kristal Ticaret Mərkəzi. Və növbəti təşəkkürümüz Societa Baku. Siz də belə gözəl görsənmək istəyirsinizsə, yaxınlaşırsınız Biləcəri qəsəbəsində yerləşən Societa Baku-ya. Münasib qiymətə əsas odur, Türkiyə brendə alıb geyinirsiniz. Təşəkkürlər, Societa Baku. Bəli, biz sponsorlarımız haqqında da məlumatı verdik. Nəhayət, yavaş-yavaş gəldik çatdıq proqramımızın sonuna doğru. Çox gözəl bir ailəmiz var, çox gözəl bir eviniz var və aurası gözəldir, içində olan insanlar gözəldir. Bizi qarşıladınız, qapınızı açdınız, gəldik bax bu gözəl insanı tanıdıq. Bu gözəl insanı əslində bütün Azərbaycan tanıdı. Elə proqramın adı olsa deyəcəm, yaxşı ki varsınız. Yaxşı ki, Yusif, sən də varsan, Teymur müəllim, yaxşı ki, sən də varsan, gəldiniz, bizimlə bərabər oldunuz. Qısa da olsa, sizin də fikirlərinizi alaq, ondan sonra proqramımızı yavaş-yavaş yekunlaşdıraq.
Biz sizə minnətdarıq ki, siz də bizim qapımızı açdınız. Teymur müəllimi bizə qonaq gətirdiniz. Çox sevindik. Nə vaxt istəsəz buyurun, gəlin, evimizin qapıları üz-üzə açıqdır həmişə. İnşallah, inşallah elə Yusifin toyunda gələcək. Yusif, sən nə demək istəyirsən? Gəldiyinə gitmə minnətdarım. Təşəkkür edirəm. Teymur müəllimə də çox olun ki, gəldik ki, gələn ayaqları var o gün. Həmişə siz gələcək qapımız hər zaman. Sənin xeyir işi və gərək, amma 30 yaşa qədər getmə, çalış biraz aşağı sal. Teymur müəllim 27-də məsələni həll eləyib, elə 27 yaş bəsdir, 26-dır, bir ilin ərzində həll eləyib. Bir ilə bitirirsən universiteti, magistraturayı da artıq verə bilərsən. 3-4 ayı bitirir. Hə də bir il dedim, yəni bitirərsən, magistraturayı da verərsən və rahat şəkildə ailə qura bilərsən. Teymur müəllim, gözəl insansan, yaxşı insansan. Yaxşı ki, mənim dostumsa, yaxşı ki, mən səni tanıyıram, həqiqətən. İndi biz proqramdır, serialdır, bizim sənətimizdir. Mənim işim müğənnilikdir, amma gəldi elə gətirdi ki, Allah, biz serialda görüşdük, sonra proqramlarda görüşdük, sonra həyatda dost olduq. Yaxşı ki, mənim dostumsa, yaxşı ki, sənin kimi dostum var, elə yaxşı ki, varsan deyirəm, görüm sən nə deyirsən. Mən də çox məmnun oldum bu səfərimizdən, bu görüşümüzdən və bu tanışdıqlardan. Bütün Sumqayıta, bütün elimizin, obamızın hansı yer olur olsun, yaxşı günlər olsun, şad günlər olsun, gözəl günlər olsun. Biz sənət adamları da həmişə sizin yanınızda olaq inşallah. Allahın bu gününə çox şükürlər olsun. Sağ olun, var olun. Minnətdarıq. Çox sağ ol. Sənət adamları həqiqətən kövrək olur. Biz, bilmirəm, getdiyim evlərdə, ailələrdə bir ailə qazandım, bir dost qazandım. Bundan da çox xoşbəxtim. Elə yaxşı ki, bu proqram var, yaxşı ki, məni dəvət elədirə bu proqramı apardım və bu proqram vasitəsilə nə qədər gözəl insanlar tanıdım. Öz-üzə yaxşı baxın, gələn həftə eyni saatda görüşmək ümidi ilə yaxşı ki, varsınız. Sağ olun.